Respublika əhəmiyyətli Ucar-Zərdab-Ağcabədi avtomobil yolunun 50-ci kilometrliyində Kür çayı üzərində yeni avtomobil körpüsü inşa edilib. Körpü 4 aşırımlı olmaqla uzunluğu 175,4 metrdir. Ucar-Zərdab-Ağcabədi avtomobil yolu Ucar şəhərinin girişindən başlayaraq 70 kilometr sonra Ağcabədi şəhərinin cənubunda Mingəçevir-Bəhramtəpə avtomobil yoluna birləşir. Ucar-Zərdab-Ağcabədi avtomobil yolu respublikamızın regionları, o cümlədən Ucar-Zərdab-Ağcabədi rayonları arasında iqtisadi əlaqələrin, nəqliyyat xərclərinin azaldılması baxımından mühüm əhəmiyyətə malikdir. Bütün bu xüsusiyyətlərlə yanaşı ölkəmizin ərazisindən keçən nəqliyyat dəhlizləri əlaqələndirməyə yardımçı olan yol olmaqla tranzit xidmətlərin səmərəliliyinin artırılmasında da bu yolun mühüm rolu var. Qeyd edək ki, Ucar-Zərdab-Ağcabədi avtomobil yolu üzərində Kür çay körpüsündən sonra yolun Qarasu və Göyçay çayları üzərində inşa olunan körpülər gəlir. Hər bir körpünün uzunluğu 106 metr təşkil edir. Layihə çərçivəsində 9 yeraltı keçid, 26 düzbucaqlı su keçidi, müxtəlif diametrlərə malik 74 su ötürücü boru və 30 avtobus dayanacağı da inşa edilib.